özümüzü ve insanları daha yaxşı başa düşmeye psixolog kömək olur. Psixologiya üzrə fəlsəfə doktoru Ramidə Oqtay qızı növbəti sualı cavablandırır. İşləyirəm deyə uşaqlarla az vaxt keçirirəm. Bunun onlara ziyanı ola bilər? Psixologiyada belə bir termin var. Əgər bir ana və yaxud da bir ata gün boyunca uşaqlarının yanında olarsa, amma onlara mənəvi heç bir dəstək göstərməzsə, bunun uşaqlar üçün heç bir əhəmiyyəti yoxdur. Sadəcə ana və yaxud da ata fiziki olaraq uşağının yanındadır. Bu deməkdir ki, biz gün ərzində yarım saat uşağımızla zaman keçirəriksə, məsələn, onlarla oyun oynayarıqsa, söhbət edəriksə, onların hansısa bir problemini dinləyəriksə, məktəb dərslərinə kömək edəriksə, dostları ilə bağlı olan məsələləri danışaq, əziyyət çəkdikləri, narahat olduqları, demək istəmədikləri hansısa bir mövzularda onların yanında olarıqsa, bu onlarla keçirdiyimiz zaman adlanır. Yəni bu deməkdir ki, psixoloji olaraq bizim uşağımıza verimli olmamız, onların mənəvi yanında olmamız əsas şərtlərdən biridir. Fiziki vaxt burada heç də önəm kəsb etmir.